Xoş gördük izleyiciler. 27 il önce Azerbaycan'ın çağdaş tarihinde baş vermiş olaya 24 dəqiqə ərzində ayna tutacağıq. Verilişimizin bugünkü buraxılışının qonağı 1992-93 illərdə Azərbaycan Respublikasının prezidenti olmuş Milli Azadlıq Hərəkatının lideri Əbülfəz Elçibəyin köməkçisi Oktay Qasımovdur. Oktay bəy, xoş gördük. Xoş gördük. Hər vaxtınız xeyir olsun. Adətən 3-4 iyun hadisələri ilə bağlı artıq bir neçə həftə ölkəmizdə müəyyən müzakirələr getdi. Hətta biz bu studiyada ex-baş nazir Pənah Hüseynlə də həmin günlər haqqında, yəni ekskurs elədik və söhbətlərimizi elədik, amma ondan sonra cəmiyyətdə bu müzakirələr davam elədi. Bugün çox önəmli bir gündür, yəni aşağı-yuxarı cəmiyyətdə bir mənalı qarşılanmayan, bəzən düşərgənin içində belə mübahisəli görünən, mübahisəli təqdim edilən bir gündür. Yəni 17 iyun 18-nə keçən gecə Azərbaycan Respublikasının, mən həmçə deyərəm ki, hələ ki yeganə demokrat prezidenti Əbülfəz Elçibəy Bakını doğulduğu kələki istiqamətinə tərk elədi. Bax, tam o tarixdən bizi bu gecə 27 il ayırır. Siz Əbülfəz Elçibəydən, səhv etmirəmsə, bir neçə saat sonra, yəni onun dalıcan getdiniz və uzun müddət orada qaldınız. Bu hadisəyə mən istəyərdim ki, bax, bugün həm ayna tutaq, həm də bu hadisə burada nöqtələnsin. Yəni, cəmiyyətdə sizin qədər bəlkə də bu məsələnin gerçək mahiyyətini bilən olmaz. Ona görə sizi bax bu ağır pandemiya günlərində sizi narahat edib bura dəvət etməyi də məqsədimiz. Məhz bu günün gerçək tərifini məhz Əbülfəz Elçibəyin köməkçisi olmuş Oktay Qasımovdan eşitməkdir. Buyurun, buyurun Oktay bəy. Təşəkkür edirəm Rüfət bəy. Əvvəla bu doğrudan da çox ağır bir günlərdə keçirik bu günlərdə. Elə 27 il öncəki iyun ayı qədər də, indi də iyun ayı kifayət qədər gərgin və mürəkkəbdir. O zaman ölkənin qarşısında duran təhlükə bir başqa idi. Bugün bizim qarşımızda ölkə və vətəndaşlar qarşısında duran təhlükə bir başqadır və mən vətəndaşlarımıza bu pandemiya ilə mübarizədə fərdi qaydada öz üzərlərində onun məsuliyyətini hiss edərək, bu ağırlığı bilərək və bu ciddiyyəti bilərək fərdi tədbirlərə üstünlük vermələrinə çağırıram və özlərini qorumağı, özlərinlə bərabər öz yaxınlarını, ətraflarını qorumağa və onların sağlamlığı qeydinə qalmağa çağırıram. Təbii ki, 27 il öncə bugün Azərbaycan tarixində çox xüsusi bir yeri olan və hər zaman tarixdə xatırlanacaq bir gündür. Bu baxımdan ki, hakimiyyətinə qarşı qiyam qaldırılmış bir prezident demək, öz iş yerini, ölkə başkəndini tərk edir, özünün doğulduğu bir kəndə gedir və orada demək, səngərin belə deyə, bir tərəfini dəyişir. Əbülfəz Elçibəyin bu addımı atmasına səbəb bildiyiniz kimi o dövr ölkədə yaranmış çox ağır siyasi şərtlər səbəb oldu. Belə ki, o zaman demək, Rusiyanın açıq şəkildə dəstək verdiyi, silah verdiyi və Rusiya kəşfiyyatı ilə bağlı qüvvələr, başda Sürət Hüseynov olmaqla Gəncə şəhərində Azərbaycan hakimiyyətinə qarşı qiyam qaldırdılar və bu qiyamın nəticəsində ölkədə kifayət qədər ciddi bir böhran yaşandı. Bu böhranın əsas yaşanmasının əsas səbəblərindən biri də bu oldu ki, o zamanki siyasi müxalifət, faktiki Gəncədə qiyam qaldırmış hər bir müxalifətə dəstək verdi və ölkədə vəziyyət daha gərgin hal aldı və birisi ki, Gəncədə də hökumət qüvvələrinə bağlı bizim xeyli Milli Qvardiyası və əsgərlərimiz qiyamçılar tərəfindən o zaman qətlə yetirildi. Baxmayaraq ki, o zamanki komissiyanın tərkibində olan İmam Mustafayev güya hökumət qüvvələrinin 69 nəfər 709-cu hərbi hissənin əsgərini öldürdüyü haqqında Azərbaycan ictimaiyyətinə yalan məlumat vermişdi. Yəni, faktiki o zaman prezidentin tərəfdarı və əleyhdarları olaraq iki cəbhəyə bölünmüş ölkədə vətəndaş qarşı durması hər an təhlilənə bilərdi və bunun başlanması ilə ölkə daha ağır bir duruma yuvarlana bilərdi. O baxımdan yaranmış vəziyyəti nəzərə alaraq Azərbaycan Respublikasının prezidenti Əbülfəz Elçibəy
öz hakimiyyətini qurban vererek Bakı şəhərindən Kərəkəyə getdi və sonraki dövrlərdə, bugündən də baxdığımızda, bəli, o özünün şəxsi nüfuzuna təmsil elədiyi siyasi qüvvəyə nə qədər ağır başa gəlsə də, hər halda Azərbaycan dövlətinin ayaqda qalması üçün bu addımın nə qədər doğru olduğunu biz bugün də görürük. Hə, bugün ölkədə mövcud olan siyasi sistem, demokratik dəyərlərin özünə hələ yer tapmadığı bir şəraitdə yaşayaraq və demokratik demək prinsiplərin mövcud olmadığı bir şəraitdə sosial-iqtisadi durumun ağırlığında biz əlbəttə ki, məsələlərə fərqli yönlə baxa bilirik. Amma bütün hallarda ən azı Əbülfəz Elçi bəy bu addımı atmaqla müəyyən bir məqsədə nail oldu. O baxımdan ki, Azərbaycanın müstəqilliyi qoruyub saxlamaq mümkün oldu. Azərbaycanın vətəndaş qarşı durmasından çəkinilmək mümkün oldu. Və ümumi olaraq, ümumi nəzərdə tutulan demək, axarda getməsinə bir vəsilə oldu. Yəni, Əbülfəz Elçi bəy Bakı şəhərini tərk edib Naxçıvana gedərkən, o istifa verib hakimiyyəti kiməsə verməmişdi. Və diqqətli izləyicilərimiz də çox yaxşı bilirlər ki, Əbülfəz Elçi bəy onun hakimiyyətini devirmiş və devirməsinə hüquqi baza yaratmış 24 iyun 1993-cü il Ali Sovetinin konstitusiya zidd qərarını heç vaxt qəbul etmədi və hakimiyyətin legitimliyini də qəbul etmədi və özünü ölkənin legitim prezidentini saymaqda davam elədi və bu, demək, 97-ci ilin iyun ayının 17-sinə qədər bu vəziyyət davam elədi. Bax, 17-sində Əbülfəz Elçi bəyin, məsələn, bir avvasitə Kərəkəyə getməsinə bağlı qərarı özü mü verdi, ya Heydər Əliyevlə məsləhətləşərək, müvəqqəti olaraq verdi. Bax, bunlar hamısı mübahisə doğuran, müzakirə səbəb olan hallardır. Mən istəyərdim ki, o detallarına mümkünsə işarə edək. Demək, 17 iyul axşam təxminən saat 20 radələrində Əbülfəz Elçi bəy, Heydər Əliyev, Rəsul Quliyev və Etibar Məmmədovu qəbul edib, onlarla görüşüb. Hı-hı. O zaman da hüquq mühafizə orqanlarında demək, o boşluq və yeni təyinatlarla bağlı müzakirələr aparılıb. Və təxminən 2 saata yaxın davam edən, 1 saat yarımdan biraz artıq davam edən bu görüşdən sonra onlar demək prezident aparatını tərk edib gediblər. Yəni Heydər Əliyev ilə ondan sonra hansısa bir əlaqə olmayıb. Yəni güya Heydər Əliyev ilə məsləhət olundu və ondan sonra getdi deyə iddialar əsas iddialardır. Heç bir həqiqət payı yoxdur. Əbülfəz Elçi bəy bu qərarı özü alıb və aldığı qərarı da sonradan da dar, təbii ki, bu bir mənalı qarşılanmayıb. Bugünə qədər də bu məsələyə, bu addıma münasibət bir mənalı deyil. Amma bütün hallarda sonuc olaraq biz götürdüyümüzdə nə baş verə bilirdi? Əbülfəz Elçi bəy Bakı şəhərində qalırdı və komandası artıq əsas üzvləri istifaya göndərilmişdi. Hüquq mühafizə orqanları prezidentə əslində baxarsınız xəyanət eləmişdilər və mən sadəcə sizin diqqətinizə Müdafiə Nazirliyinin müşavirəsinin demək qərarını çatdırmaq istəyirəm. Bildiyiniz kimi demək 13 iyunda Müdafiə Nazirliyində kollegiya keçirildi. Orada demək Etibar Məmmədov, Rəhim Qaziyev və Rəsul Quliyevin də orada iştirak etmişdilər. Və hansı statusla iştirak etmişdilər? Valla indi o statusu bilmirəm hansı statusla iştirak etmişdilər. Hər halda millət vəkili idilər, bəlkə o statusda olublar. Və demək Müdafiə Nazirliyində keçirilən müşavirənin qərarı bundan ibarət idi ki, Gəncədə baş verən hadisələr, siyasi hadisədir və Müdafiə Nazirliyi bu prosesə qarışmayacaq. Sizcə çox manidar deyilmi? Yəni, əslində, Qadaş Rzaevin proseslərə rəhbərliyə etməsi, yəni terrorçulara qarşı mübarizədir. Müdafiə Nazirliyi demək, ona tabi olmayan hərbi hissəni özünə tabi etdirməli idi və o məsələni həll etməli idi. Dövlət Müdafiə Komitəsində keçirilən demək, iclasının da qərarı bundan ibarətdir. 709 nömrəli hərbi hissə Müdafiə Nazirliyinə tabi etdirilsin. Yəni belə çıxır ki, Əbülfəz Elçi bəyə beyyətdən imtina ediblər. Yəni prezident ali baş komandana təbii. Yəni tabiçilikdən imtina ediblər. Ölkənin ali rütbəli zabitləri. 13 iyunda, eləmi? Bəli, Müdafiə Nazirliyinin həmin kollegiyasında açıq şəkildə prezidentə itaətsizlik oldu və ondan sonra artıq bilirsiniz, bu öz tərəfdarlarını qiyamçıların qabağına çıxartmaq və əlavə qan tökülməsinə əlavə etkilərə və ölkədə bu
onsuz da mürəkkəb olan vəziyyətin daha da mürəkkəbləşməsinə səbəb olur. Ondan da 2 gün sonra Heydər Əliyev Ali Sovetin sədri seçilir. Bəli, Heydər Əliyev demək 15 iyunda Ali Sovetin sədri seçildi. O zaman bilirsiniz başqa məsələlər də vardı axı. İyun ayında bildiyiniz kimi Azərbaycanın çox önəmli demək planlaşdırıldığı atılacaq addımları vardı. Bunlar həm Kəlbəcərin işğaldan azad edilərək Dağlıq Qarabağ məsələsinin, bu problemin bir dəfəli həlli ilə bağlı məsələləri idi. Bu neft müqavilələrlə bağlı məsələ idi. Bildiyiniz kimi demək Kəlbəcər işğal olunandan sonra BMT-nin 822 nömrəli qətnaməsinin əsasında Amerika, Türkiyə, Rusiya formatında bir demək Azərbaycan-Ermənistan arasında danışıqlar başlandı və bu danışıqların nəticəsi olaraq həm bu formatda, həm demək Azərbaycan-Ermənistan tərəfinin iki tərəfli görüşləri nəticəsində ümumi bir demək anlaşmaya gəlindi ki, Kəlbəcər demək işğal olunmuş Kəlbəcərlə bərabər Kəlbəcər rayonu və onunla eyni zamanda işğal olunmuş ərazilərdən erməni işğalçı qüvvələri çəkilir. Ondan sonra 2 ay müddətində demək Dağlıq Qarabağ məsələsinin həlli ilə bağlı siyasi müzakirələr aparılır və böyük siyasi saziş imzalanır 2 ayın tamamında və Dağlıq Qarabağın statusu bir dəfəlik Azərbaycanın ərazi bütövlüyü tərkibində özünün həllini tapır və Azərbaycan-Ermənistan arasında demək ərazi mübahisələrinə son qoyulur və əməkdaşlıq istiqamətində addımlar atılır. Bakı-Tiflis-Ceyhan əvəzinə Bakı-İravan Ceyhan marşrutu belə bir həmin dönəmdə alternativ olub. Bildiyiniz kimi demək Bakı neftinin Xəzərdən çıxarılacaq neftin Ceyhana daşınması ilə bağlı müxtəlif fikirlər mövcud idi. Amma Əbülfəz Elçi bəy və onun hakimiyyətinin düşündüyü istiqamət bu xəttin Araz boyunca gedərək demək Mehri dərizindən keçməklə Naxçıvan ərazisindən keçib Türkiyə, Ermənistan Türkiyə ərazisindən Ceyhan limanına daşınması ilə bağlı idi. Bunu həm də beynəlxalq neft şirkətləri də bundan maraqlı idilər. Ümumiyyətlə, bu prosesin mahiyyəti ondan ibarət idi ki, Ermənistanı da bu demək regional layihəyə qoşmaqla demək Dağlıq Qarabağ və Azərbaycan-Ermənistan arasındakı münaqişə demək öz həllini tapır və əməkdaşlıq bir mühiti yaradılır. Oktay bəy, həmin 17 iyun hadisələrinə gecəsinə qayıtmaq istəyirəm. Elçi bəy, Əbülfəz bəyin kərəkəyə getməsi barəsində sizin məlumatınız var idi mi? Mən təxminən 2 saat əvvəlcədən bundan məlumatlı idim. Bunu mənə o zaman Prezidentin Təhlükəsizlik Xidmətinin rəhbəri Adaşım Oktay Məmmədov demişdi ki, belə bir təklif var və o Prezidenti o təklifi eləyəcək. Və qərar ondan asılıdır. Oktay Məmmədov özü təklif edib onda. O dedi ki, belə bir düşüncə var. Əslində, Oktay Məmmədov, bilirsiniz, sırf təhlükəsizlik baxımından məsələyə yanaşırdı. Siyasi tərəfindən. O, peşəkar şəkildə öz işi ilə bağlı bu məsələyə yanaşırdı. Çünki onlarda əməliyyat məlumatları var, çox müxtəlif. Çünki prezident aparatına və iqamətgahına hücum olacağı ilə bağlı. Artıq müəyyən məlumatlar da var idi. Bilirsiniz, o vaxt Əbülfəz Elçi bəyə suiqəst olacağı ilə bağlı məlumatlar var idi. Suiqəst təşkil edib öldürüləcək və ondan sonra da dəfin komissiyası qurulacaq, hətta dəfin komissiyasının sədri də bəlli idi kim olacağı ilə bağlı. Yəni, Oktay Məmmədov məsələyə bu yöndən bağırdı, amma Əbülfəz Elçi bəy ümumi geniş məştabda və bunu siyasi bir addım olaraq baxırdı. Və Əbülfəz Elçi bəyin kələkəyə gedişi və ondan sonraki dövrdə orada 97-ci ilə qədər özünü legitim prezident kimi təqdim etməsi əslində Azərbaycan dövlətinin o dövr müəyyən təzyiqlərdə Rusiya və İran tərəfdən edilən təzyiqlərdən təzyiqləri azaltmağa yönəldi. Əslində ona imkan verdi. Heydər Əliyev də bundan təbii ki, yaralana bildi. Çünki məsələ bu ki, Rusiya və İran təzyiqi daha çox artırdığında Heydər Əliyev açıq şəkildə deyə bilirdi ki, əgər mən devrilirəmsə, orada özünü prezident, yəni legitim prezident orada oturub, o geri qayıdır. Oktay bəy, belə bir şey son günlərdə bu müzakirələr əsnasında eşitdik ki, Heydər Əliyev Ali Sovetin sədir seçiləndən sonra Əbülfəz Elçi bəy o iclasların gedişində prezidentin ki, yeri var, qərargahı ki, var Ali Sovetdə, o telefona kərəkidən zəy vurur və Heydər Əliyevi həmin telefona dəvət edir və çox kəskin ifadələr
olur sanki ortalıqda. Heydər Əliyev inkar edir ki, yox, belə bir şey olmayıb. Yəni, buradan belə bir nəticə çıxa bilərmi ki, məsələn, Əbülfəz Elçibəy gedir Kələkiyə, Heydər Əliyev Ali Məclisin sədri kimi qalır, durum stabilləşəndən az sonra yenidən Bakıya dönür. Belə bir şey ola bilərdimi? Əslində, Əbülfəz Elçibəy ilk dövrdə o cür düşünürdü ki, gedir və özü də ilk dövr getdiyi gündə verdiyi bəyanat bundan ibarət ki, mən müvəqqəti bura gəlmişəm, qısa bir müddət sonra Bakıya işimin başına dönəcəm, mən bura gəldim ki, Bakıda biraz gərginliyi azalsın və s. və ilə axır. Yəni, bu cür argumentlərlə fikrini əsaslandırır. Və doğrudan da, demək, Əbülfəz Elçibəy iyul ayının ortalarında Bakıya qayıtmaqla bağlı bəyanat verəndə, səhv eləmirəmsə, iyul ayının 7-ci keçirdiyi mətbuat konfransında bəyan elədi ki, çox qısa müddətdə, yaxın günlərdə Bakıya qayıtmağa düşünür. Yəni, səsləşir. Hə, və demək, bu bəyanatın verilməsindən də təxminən bir neçə gün qabaq Heydər Əliyevin, demək, Rusiyanın Astankina kanalına verdiyi müsahibə vardı. O, orada qeyd edirdi ki, müsahibəsində Əbülfəz Elçibəy Azərbaycan Respublikasının prezidentidir. İstədiyi vaxt Bakıya dönə bilər, vəzifəsinin başına öz səlahiyyətlərini icra edə bilər. Nə qədər səmimiydi o müsahibədə? Onu deyə bilmərəm. Bu, biz müsahibəyə televiziyada... İyun ayındakı çıxışlarda Elçibəyi aşağılayıcı tərzdə belə, mənim yadımdadır o, sonra Astankinaya verdiyi müsahibəsində ki, fərqli bir şey deyir. Tamamilə, bəli, yəni o çıxışlar arasında təbii ki, fərq var idi. Təzadlar var idi. Fərq də var idi, təzad da var idi. Təbii ki, demək, Əbülfəz Elçibəy Kələkiyə getdiyi gündən sonraki müddətdə Milli Məclisin toplantılarında əslində biraz da şəraiti Əbülfəz Elçibəyin təhqir olunmasına şərait yaradıldı. Əbülfəz Elçibəyin əslində etirazları həm də buna idi. Yəni, Əbülfəz Elçibəy telefon danışıqlarının birində iradə ondan ibarət oldu ki, yəni, məni oradan təhqir etdirilirəm. Bu, yanlış bir şeydir. Söhbət... Bir baş Heydər Əliyevlə danışanda deyil. Söhbət Əbülfəz Elçibəyin təhqir olunmasından getmir. Söhbət Azərbaycan Respublikasının prezidentindən gedir və bu cür, demək, etiqadan kənar ifadələr bizim xalqın mənəviyyatına və əxlaqına ziddir. Buna son qoymaq lazımdır. Və Əbülfəz Elçibəyin o qeyd elədiyimiz Bakıya dönüşü ilə bağlı bəyanatından bir neçə sonra onun Naxçıvan aeroportunda dayanan təyyarəsinin qanadı deşildi, güllərinə deşildi. Düzdür, demək, o mühafizəçi bildirdi ki, yuxulu olub, havanın isti şəraitdə filan və bilməyərəkdən onun əli tətiyə dəyib və atəş açılıb, təyyarənin qanadı deşilib. Təxminən güllə... Demək, qanatda olan bakın təxminən 15 santimliğindən keçib. Yəni, təyyarə dayanandan sonra da təbii ki, geri dönüşünün qarşısını alırlar onlar. Əslində, bu, Əbülfəz Elçibəyin Bakıya dönüşünün, geri dönüşünün qarşısını alınmaq üçün atılan addım idi. Yəni, bu, sırf təsadüfi bir məsələ deyildi. Bu, əslində, demək, bir təxribat hərəkəti idi. Çünki bundan sonra Əbülfəz Elçibəyin, demək, Bakıya dönüşü ilə bağlı qərarı bəyanatından sonra Azalın prezidentinin məktubu oldu və o qeyd elədi ki, bu təyyarəndən prezidentin Bakıya aparılması risk yaradır, ona görə də bu uçuşa təminat verilmir. Aydındır. Oktay Bey, verilişimizin sonuna 4-5 dəqiqəmiz qalıb, amma suallar təbii ki, çoxdur. Mən istəyərdim bir neçə sizlə bağlı olan məqamlara toxunaq. Siz 17-sində Əbülfəz bəydən bir neçə saat sonra getdi zora. Məncə elə Əbülfəz bəylə qaldı zorda bir müddət, eləmi? Bakıya döndünüzmü? Demək, Əbülfəz Elçibəy Bakı şəhərinin təxminən saat 2 radələrində tərk edib. Mən də səhər saat 9-da prezident aparatından lazım olan sənətləri və prezidentin möhürünü götürüb Kələkiyə getmişəm. Və təxminən saat 11 radələrində də Kələkidə olmuşam. Və 30 oktyabr 97-ci ildə də Əbülfəz bəylə birlikdə geri qayıtmışam. Çox maraqlıdır. Yəni, tamam, 4 ildən artıq... 4 ay 12 gün. Yəni, Əbülfəz Elçibəylə yan-bayan olmuşsunuz, bir yerdə olmuşsunuz əvvəldən sona qədər. Ona görə bir neçə sual soruşmaq istəyirəm. Heç bəyin Bakıdan Kələkiyə getməsi ilə bağlı peşmançılıq hissləri var idi mi? Bəzi hallarda o gözləmədiyimiz müəyyən hadisələr oldu. Deyək ki, Əbülfəz Elçibəy, yaxud deyək ki, Azərbaycan Xalq Cəbhəsinin o zamanki hakimiyyətdə təmsil olan şəxslərin əksəriyyətinin heç ağılına gəlməz ki, Heydər Əliyev hakimiyyətdən gələndən sonra 6 rayon çox qısa müddətdə işğal oluna bilər.
Əksinə o zaman hamı kimi biz də düşünürük ki, Heydər Əliyev uzun müddət demək ölkə rəhbərliyi eləyib. Rusiya ilə Moskvanın demək siyasi demək mühitinə çox yaxşı bələddir, çox yaxşı əlaqələri var və bu əlaqələrdən istifadə edərək Dağlıq Qarabağ problemini demək sürətli həllini nail ola bilər. Amma təəssüf ki biz bu zəndimizdə yanılmamışdıq və Əbülfəz Yelçinbəy təbii ki bu məsələlərdə təəssüfsiz keçirdi dedi. Nəyə görə sual verdim? Sualın ikinci hissəsinə qismən cavab verdiniz. Yəni 17 iyun gecəsindən sonraki Əbülfəz Yelçinbəy Bakını tərk elədi. Azərbaycanın göründü, Qarabağın böyük bir hissəsi işğal olundu. Ondan sonra Azərbaycan MDB-yə qoşuldu, dövlət suverenliyini qismən itirdi. Təhsil sistemindəki islahatlar dayandı. Nəyə görə? Mən də ilk testlə qəbul olunan həmin dönəmdə tələbələrdən biri olmuşdum. Amma bizə çoxlu köçürmələrlə başqa universitetlərdən rüşvət, yenə də təhsilə rüşvət qayıtdı. Qəzetlərdə sərt senzura, neft müqavilələrindəki hakimiyyət maraqları səbəbindən əlverişsiz şərtlərin qəbul edilməsi, konstitusiyada dilimizin və millətimizin gerçək adı növbəti dəfə stalinləşdirildi, təhrif edildi, rüşvət və korrupsiya adi hala çevrildi, siyasi hakimiyyətə nepotizm hakim oldu, partiyalar, vətəndaş cəmiyyəti institutları, azad media insarı alındı. Yəqin ki, bu siyahını çox uzada bilərik. Yəni, bunlar hamısı iyunun hadisələrindən sonra, indi o iyun hadisələri bir kompleks halında, əslində, dördündə də başlamamışdı. Əslində, may ayından başlamışdı. 15-də Heydər Əliyevin Ali Sovetinin sədri olması və 17-sində Əbülfəz bəyin ölkəni tərk eləməsi və nəhayət, hətta Azərbaycanda separatçılıq da həmin dönəmdə baş qaldırdı. Bax, Əbülfəz Yelçinbəy bütün bu olaylara nəzər saldıqdan sonra, kaş 17 iyunda elə Bakıda qalardım, ya şəhid olardım, ya qazi olardım, heç bu düşüncələrini sizlə bölüşdü mü? Yox, biz o mövzuya heç gəlmədik, amma yenə deyirəm, təbii ki, bu qədər ağır durumun yaranacağı düşünülmürdü. Yəni, ən azı Dağlıq Qarabağ məsələsi ilə bağlı düşüncələr bu yöndə idi. Təbii ki, neft müqavilələri filan bunlarda da Azərbaycanın demək əvvəlki şərtlərdən daha ağır şərtlərlə müqavilələr bağlandı. Deyək ki, o rayondan işğalından başqa, o siz qeyd elədiyiniz problemlər mövcud oldu. Amma bunu heç biz bölüşmədik Əbülfəz bəylə. Yəni, bunu ehtiyac da yoxdur. Çünki o, hər şey ortadaydı. Onu, təbii ki, sadəcə olaraq Əbülfəz Yelçinbəy burada qalsaydı da, o qiyamın qabağını almaq mümkün deyil. Çünki artıq siyasi müxalifətin, hərbi müxalifətə birbaşa dəstəyindən sonra artıq hakimiyyəti saxlamaq qeyri-mümkün idi. Və Əbülfəz Yelçinbəy əslində nominal da olsa hakimiyyəti saxlamağa çox cəhd elədi. Sizə xatırlatmaq istəyirəm ki, 24 iyun tarixində də, demək 23-də Kələkidə Əbülfəz Yelçinbəyin prezident kimi bir fərmanı oldu. O, həmən fərmanla o səlahiyyətlərinin 90%-dən artığını Ali Sovetin sədrinə həval elədi. Və özündə yalnız, demək ki, dövlətin təmsilçiliyi və xarici siyasət sahəsini saxlamaq. Bu ayın neçəsində olur bir də? İyun ayının 23-də. 23-də. Yəni, bu Heydər Əliyevdən telefon danışıqları məsələsi. Xeyr, sadəcə olaraq vəziyyətdən çıxış yolu kimi Əbülfəz Yelçinbəy artıq Heydər Əliyev gəlib və Milli Məclisdəki atmosferi görür və ölkədəki vəziyyəti dəyərləndirəndən sonra Əbülfəz Yelçinbəy güzəşt eləyir və prezident hakimiyyətinin, öz səlahiyyətlərinin 90%-ni nazirlərin təyin edilməsi, çıxarılmasına qədər, vətəndaşlığa qəbul edilib çıxarılmasına qədər, amnistiya verilməsinə, amnistiya tətbiqinə qədər bütün səlahiyyətlər Ali Sovetin sədrinə verilir. Yəni prezident səlahiyyətləri. Və xatırlayırsınız, onu demək, mərhum Tofiq Qasımov Kələkidən qayıdıb onu Ali Sovetin sessiyasında rəyasət heyətinə təqdim edəndə Heydər Əliyev onu qaldırdı və dedi ki, belə maraqlı sənətdir, qoydu qırağa. O, ümumiyyətlə, heç müzakirə olunmadı. Əslində, Əbülfəz Yelçinbəy bir formada, bəli, özünün də hakimiyyətdə bir formada qalmasını istəyirdi. Burada söhbət tək hakimiyyətdə qalmaqla bağlı deyildi. Çünki Yelçinbəyin əsas məqsədi, o qeyd elədiyimiz kimi, Dağlıq Qarabağ probleminin həlli ilə bağlı idi. Çünki o, bayaq qeyd elədiyimiz Amerika, Rusiya, Türkiyə vasitəsilə aparılan, demək, danışıqların yekununda anlaşma imzalanmışdı Azərbaycan Ermənistan tərəfindən. Və bu anlaşmaya Dağlıq Qarabağın Azərbaycan icması da imza atmışdı və erməni icması da 14 iyunda Ermənistan prezidentinin iştirakı ilə, məhz Ermənistan prezidentinin iştirakı ilə keçirdiyi sessiyada bu anlaşmanı imzalamanlığa qərar qəbul edədi. Amma bir şərt ilə, orada şərt nə deyim? Onlar demək qeyd edirlər ki, bu anlaşmaya qoşulurlar, qoşunların oradan çıxarılmasına razıdırlar.
Ama bir şartla ki bu addımlar Azerbaycan'da siyasi vəziyyət aydınlaşandan sonra atılacak. Aynen. Yani belə lor dildə desək, ermənilər deyir ki, biz bilmirik. Elçi bəy ilə mi danışan, yoxsa Sürət Hüseynovla? Yani Elçi bəyin bütün cəhdləri onun üzərində idi ki, bir formada aydınlıq yaransın. Özünün də, əslində, deyək ki, Amerikanın da, digər demokratik dövlətlərin də bu məsələlərdə mövqeyi və bu məsələlərin, bu problemlərin həlli legitim prezident olaraq Əbülfəz Elçi bəy ilə bağlıydı. Və təəssüf ki, o zaman gözü, belə deyək, artıq qızmış, hakimiyyət hərislərinin bu məsələdə çox yanlış mövqe tutaraq prezidenti hakimiyyətdən kənarlaşdırması və ondan sonraki proseslər artıq bizim ən azı bütün məsələləri qoyuram bir tərəfə, bizim ərazi bütövlüyümüz məsələsini ciddi şəkildə təhlükəli bir vəziyyətə gətirdi və sual altına qoydu. Proqramımızın bugünkü qonağı Əbülfəz Elçi bəyin 92-93-cü illərdə prezident olduğu dönəmdə köməkçisi olmuş və sona qədər, hətta legitim prezidentlik dönəminin sonuna qədər onun yanında olmuş Oktay Qasımov idi. Sağ olun, sağlıqla qalın.